Tuncay bəy, hər vaxtınız xeyir, hər xoş gördük. Xeyir olsun, sağ olun. Tuncay bəy, ilk sualım belə olacaq. Vətəndaşlar özləri üçün xaricdən gətirdiyi malları gömrüyə bəyan etməlidirlər və bu məcburidir. Bu məcburiyyət nədəndir və belə bir qərarın verilməsi hansı zərurətdən irəli gəlir? İlkin olaraq mən demək istərdim ki, innovativ həllərin inkişaf etdiyi dövrdə yaşayırıq. Və indiki dövrdə elektronlaşmaya daha çox meyl edilməlidir dövlət qurumlarında. Və biz də gömrük komitəsi olaraq müəyyən səbəbləri nəzərə alaraq Smart Customs və Customs Qovaz mobil tətbiqini hazırlayıb istifadəyə vermişik. Və Səhmət onu sualı təkrarlaya bilərsiniz.